Neftçi futbol akademiyasının 17 yaşlılardan ibarət komandası dünən axşam İtaliyanın paytaxtı Romaya yola düşüb. Rəşad Hüseynovun rəhbərliyi etdiyi komanda adı çəkilən şəhərdə beynəlxalq Skopinyo kuboqunda iştirak edəcək. Ən öncəliklə çox həycanlıyıq, çox məmnunuq. Eee, başqanımız və Zəvurbəy sağ olsunlar. Bu imkanları bizə sağlıyorlar. Ee, İtalya'da çok önemli bir turnuvaya katılıyoruz. Bu çocuklarımız için çok büyük bir tecrübe olacak. Ee, hedefimiz akademi olarak yıl boyunca e, en az e, bir kere olmak üzere her takımımızı Avrupa'ya götürmek istiyoruz. İnşallah bu bir başlangıç oldu. Ee, önümüzdeki ayda Almanya e, hedefliyoruz. Almanya'ya götüreceğiz U11 takımımızı. Ee, dediğim gibi bizim için sağ içi sağ dışı e, Avrupa'da olmak Nefce adına çok büyük bir tecrübe olacaktır. İnşallah hayırlısıyla gidip hayırlısıyla döneceğiz. Ənənəvi yarışı ağqaralarla yanaşı Türkiyənin Fenerbahçe, İtaliyanın Inter, Roma, Napoli, Lazio, Salernitana, Ternana, Udiciani 1927, United Napoli, Polkantaris və Braziliyanın Fluminense klublarının müvafiq yaş qruplarından ibarət komandalar da qatılacaqlar. Əvvəla sevindirici haldır ki, belə turnirlərin keçirilməsi və Azərbaycan klublarının bu, bu turnirdə iştirakı bizim üçün sevindirici bir haldır və bu oyunlar bizə çox həm futbolçuların inkişafı deyim, həm dünya görüşü tərəfdən deyim, çox artım olacaq uşaqlarda. Və rəhbərliyə minnətdarlığımızı bildiririk ki, bu turnirdə belə də bizim klubun iştirakını təmin ediliblər. Və sössüzdür ki, tək bizim yaş U17 komandası deyil, ya plan olaraq bütün komandalara şamil olunur bu 17, 16, 15, 10, bütün akademiyanı çalışacaqlar ki, yəni növbəti Avropada olan çox turnirlərə qat olsun. Yəni inkişaf olacaq ki, nəyin ki minusa doğru belə deyə. Yəni bir futbolçunun inkişafı üçün Avropada o rəqibləri görəcəklər avtomatik olaraq. Yenə deyirəm, bizim çempionatda olan oyunculardan fərqlilər, həm taktiki, həm fiziki, həm texniki. Yəni onlara qarşı mübarizə aparmaq daha çətin olur. Yəni o da bizim futbolçuların inkişafına gətirib çıxarır ki, yəni bu da müsbət qarşılanəsi bir haldır qeyd etdi ki, ağqaralar Romada ilk məşqinə sabah səhr saatlarında çıxacaqlar. 31 avqustdan 1 sentyabr tarixlərində isə görüşlər keçiriləcək.